Salam dəyərli müəllimlər. Deməli mövzu izahına başlayırıq. Ağırlıq qüvvəsinin təsiri altında hərəkət. Deməli dərsə keçməmişdən əvvəl bir fikir nəzərinizə çatdırmaq istəyirəm ki, deməli bizim onlayn həm də əyani dərslər davam eləyir. Fizikanı, yəni qısa və konkret fizikanı öyrənmək istəyən müəllimlər bizim dərsimizə qoşula bilər. Vaxt itirmədən deməli mövzunun izahına başlayaq. Ağırlıq qüvvəsinin təsiri altında hərəkət. Deməli, ikinci hissədir bu. Deməli, biz bilirik ki, məsələn, Y-oxun şaquli yuxarı qaldırsaq, Y-oxun şaquli yuxarı qaldırsa, burada olsun yer. Deməli, hər hansı bir M kütləli cisim, deməli, aşağı doğru hərəkət eləyirsə, hər hansı bir təcillə də, yəni A təcili ilə. Deməli, bunun Y proyeksiyası bilirik ki, mənfi J'dir. Çünki Y ilə təcilin istiqaməti əksisdir. Ağırlıq qüvvəsi həmişə yerin mərkəzinə doğru yönəlir. Deməli, cismin hərəkəti bərabər təcillidir. Yəni, havanın müqaviməti əgər nəzərə alınmırsa, deməli, əvəzləyici qüvvəmiz nə olacaq? Olacaq MA. Cismi bir dənə qüvvə burada təsir edir də, mg qüvvəsi. Müqavimət qüvvəsi yoxdursa burada. Bərabər olacaq ma-ya. Buradan onda təcilin modulu bərabər olacaq sərbəstləşmə təcilinə. Ona görə deyirlər, ağırlıq qüvvəsinin təsiri altında hərəkətdə bütün hallarda ağırlıq qüvvəsi və J şaquli aşağı yönəlir və yer səthinə perpendikulyar istiqamətdə yönəlir. Və burada cismin kütləsi biz üçün maraqlı deyil. Yəni, havanın müqavimət qüvvəsinin nəzərə alınmadığı sistemdə. İndi, məsələn, tutaq ki, cisim aşağı doğru hərəkət eləyir. Tutaq ki, V sürəti ilə aşağı doğru hərəkət eləyir. Bərabər yeyinləşən hərəkət eləyir. Bərabər yeyinləşən hərəkət eləyirsə, deməli, təcillə sürət eyni istiqamətdə yönəlir. Ümumiyyətlə, təcil həmişə yerin mərkəzinə doğru yönəlir. Sürətlə təcil eyni istiqamətdə olanda, deməli, cisim aşağıya hərəkəti olacaq bərabər yeyinləşən. Çünki sürətlə təcil eyni istiqamətdədir. Əgər cisim yuxarı hərəkət eləsə, V sürəti ilə, onda burada biz deyəcəyik ki, cisim bərabər yavaşlayan hərəkət edir. Aydındır. İndi üfüqi istiqamətdə olan hərəkəti də biz izah edəcəyik. Deməli, üfüqi istiqamətdə hərəkəti də biz tam şəkildə izah edəcəyik. Ardıcıllıqla. Deməli, birinci olacaq bizdə ağırlıq qüvvəsinin təsiri altında hərəkətdə birinci olacaq, deməli, sərbəst düşmə. Yəni, sərbəst düşmə. Deməli, biz bilirik ki, sərbəst düşmədə cismin başlanğıc sürəti 0 olur. Buna deyirlər, cisim başlanğıc sürətsiz hərəkət eləyir. Başlanğıc sürətsiz. Yenə də, deməli, Y şaquli olaraq yuxarı yönəltəcək. Burada yerdir. Cisim aşağı doğru hərəkət eləyir. Başlanğıc sürətsiz. Təcil də biz bilirik ki, həmişə aşağı yönəlir. Həmişə. Deməli, cismin başlanğıc koordinatı budur. Y0. Cisim harası yerə düşürsə, baba son koordinatda budur. Y bərabər 0. Aha, bu hündürüşdə olacaq H. Deməli, başlanğıc sürəti 0 olan və şaquli istiqamətdə aşağı düşən cismin hərəkəti adlanır sərbəst düşmə hərəkəti. Eyni zamanda, yəni buna biz belə də deyə bilərik. Havasız fəzada cazibə qüvvəsinin təsiri altında hərəkət sərbəst düşmə adlanır. Bax, keçən dəfə bir müəllim bir sual verir. Tutaq ki, 2 dənə cisimimiz var. Məsələn, birincinin kütləsi olsun. Məsələn, ikincinin kütləsi olsun, tutaq ki, 4 kiloqram. Birincinin də kütləsi olsun, tutaq ki, məsələn, 2 kiloqram. Cisim sərbəst düşürsə, bunlara yalnız ağırlıq qüvvəsi təsir edir. Məsələn, bizə deyir ki, tutaq ki, birincinin ikinciyə və yaxud da ikincinin birinciyə təsir qüvvəsi nə olar? Deməli, birincinin ikinciyə təsir qüvvəsi, ikincinin birinciyə təsir qüvvəsi 0-dır. Çünki cisim sərbəst düşəndə onların heç biri bir-birinə təsir eləmir. Amma əgər bizə desəydi, məsələn,
Əgər burada cisim sərbəst düşməsəydi, məsələn, tutaq ki, hər hansı bir təcillə düşsəydi aşağı, onda biz deyəcəkdik ki, məsələn, birincinin ikinciyə təsir qüvvəsi məsələn olardı 20 Newton. Aydındır? Yəni cisim sərbəst düşürsə ona bir dənə ancaq ağırlıq qüvvəsi təsir edir. Başqa heç bir qüvvə təsir etmir. İndi məsələn sərbəst düşmədə kütlənin heç bir rolu yoxdur. Bayaq dedik. Yəni bütün cisimlər eyni təcillə düşür. Yəni cismin təcili elə sərbəst düşmə təcilinə bərabərdir modulda. İndi bir var hava olan mühitdə cismin sərbəst düşməsi. Bir də var havasız mühitdə. Hava olan mühitdə, məsələn, tutaq ki, 2 dənə cisimimiz var. Hava olan mühitdə. Məsələn, tutaq ki, bir dənə polad kürəciyimiz var. Polad kürəciyimiz. Bir dənə də tutaq ki, varımızdır, tutaq ki, quş tükü. Quş tükü. Deməli, hava olan mühitdə, deməli, daha tez düşəcək polad. Aydındır? Çünki polad ağırdır. Polad düşəcək. Bundan sonra düşəcək quş lələyi. Lələyi və yaxud da tük. Amma havası olmayan mühitdə, hava olmayan mühitdə bunlar eyni təcillə, yəni eyni anda yerə düşürlər. Eyni anda yerə düşürlər. Amma hava olan mühitdə isə hansı cisim ağırsa o tez düşəcək yerə. Bu belə. İndi burada biz nədən söhbət edəcəyik? Birincisi, cismin sürətinin proyeksiyası. Deməli, da sözlə yazmıram. Cismin sürətinin proyeksiyası olacaq Vy bərabərdir. Ümumi şəkildə budur. Voy plus Jyt. Ümumi şəkildə budur yazılış. Cisim sərbəst düşdüyünə görə, deməli, bunun başlanğıc sürəti sıfırdır. Onda olacaq mənfi Jt. Niyə mənfi yazdım? Çünki Y-in oxu ilə təcilin oxu əks istiqamətdədir. O nöqteyi nəzərdən deməli proyeksiyadan keçdi mədədi qiyməti oldu mənfi Jt. Mənfi burada istiqamət göstərir. Onda deməli sürətin proyeksiyasının zamandan asılı qrafiki bax bu cür olacaq. Xətti qanulla. Deməli bura olacaq T uçuş, bu da olacaq mənfi V. İkinci, cismin yer dəyişməsinin proyeksiyası. Yer dəyişmənin ümumi şəkildə proyeksiyası belədir. Hy bərabərdir Voyt plus Jyt kvadrat bölü 2. Yenə də, bax bu sıfırdır. Sərbəst düşdüyünə görə. Olacaq mənfi Jt kvadrat bölü 2. Onda H-ın T'dən asılı qrafiki bax bu cür olacaq. Hy-in T'dən asılı qrafiki olacaq. Bax bu cür. Yenə də eyni zamanda bax bura olacaq T uçuş. Üçüncü deməli cismin koordinat tənliyi. Koordinat tənliyi bilirik ki, Y bərabər Y0 plus Voyt plus Jyt kvadrat bölü 2. Yenə də bax burada fikir verirsiniz. Cismin başlanğıc koordinatı H-dır. H. Ona görə bax burada yazacağım Y0 yerinə H yazacağım. Bu yenə də deyirəm. Başlanğıc sürəti 0-dır. Bu getdi. Olacaq çıx Jt kvadrat bölü 2. Onda Y-in H-dan asılı qrafiki bu cür olacaq. Y-in T'dən asılığı, üzr istəyirəm. Deməli, müəyyən bir hündürlükdən başlayaraq, deməli, sərbəst düşür. Bu nöqtə adlanacaq T uçuş. Sonra, deməli, biz bilirik ki, təcil isə hərəkət müddətində bütün nöqtələrdə eynidir və sərbəst düşmə təcilinə bərabərdir də. Dördüncü. Yəni, təcil elə sərbəst düşmə təcilinə bərabərdir modulca. Amma proyeksiya yazanda belə yazırıq, bax. Yazırıq vektorla. A bərabərdir mənfi J. Deməli, bizim qrafikimizdə bu cür olacaq. Deməli, AY-in T'dən asılı qrafik. Aşağıda mənfi olduğuna görə. İndi keçirik əsas düsturlara. Əsas düstur 5-ci düstur. Deməli, cismin müəyyən andakı sürəti.
müəyyən andakı sürəti olacaq V bərabərdir JT və yaxud da kök altda 2JH. Onda V-nin T-dən asılıq qrafiki olacaq belə, bu cür. V-nin T-dən asılıq qrafiki. Xətti. V-nin H-dan asılıq qrafiki də olacaq. Deməli, V-nin H-dan asılıq qrafiki də olacaq. Kök altı düz. Sonra, deməli, 6-cı düstur. Cismin yer dəyişməsi. Yer dəyişmənin düsturu budur. H bərabərdir. Sərbəst düşən cismin yer dəyişməsi. JT kvadrat bölü 2 və yaxud da V kvadrat bölü 2J və yaxud da VT bölü 2. Bu düsturlar bizə tanışdır. Deməli, bu düsturları biz keçmişik. Yer səthindən yuxarıda H-dır, yer səthində S-dir. Yer səthindən yuxarıda J-dir, yer səthində deməli nədir? A-dır. H-ın deməli T-dən asılıq qrafiki olacaq. Bax bu cür. 7-ci düstur olacaq. Deməli 7-ci düstur olacaq. Cismin düşmə müddəti. Yəni sərbəst düşmə müddəti. Düşmə müddəti və yaxud da uçuş müddəti də deyirlər. T uçuş bərabərdir kök altı. Elə buradan tapırıq da həmin düsturu. Baba burada. 2H böl J. Və yaxud da bax deyirəm sizə bilin. Və yaxud da bu H bu bərabərlikdən T-ni tapanda olur nə? Olur 2H böl deməli V. Və yaxud da bayaq düstur yazdım mı bunu? Buradan T-ni tapanda olur V böl J. Müxtəlif cür yazmaq olar düsturları. Deməli T uçuşun H-dan asılıq qrafiki kök altı düz olacaq. T uçuşun deməli son sürətdən asılıq qrafiki olacaq xətti. Aha. İndi 8-ci düsturda odur ki, deməli orta sürət. Orta sürətin düsturunu biz təcilli hərəkətdə keçmişik. V üstəgəl V0 bölü 2. Burada V0 olmadığına görə olacaq V bölü 2. V-nin də yerinə bayaq düsturlar yazdım. JT. Baba yuxarıda yazmışam. JT. Kök altda 2JH yaza bilərəm onu. JT bölü 2 və yaxud da V ortanın yerinə H bölü T də yaza bilərik. Və yaxud da yaza bilərik. V-nin yerinə kök altda 2JH yazanda olur JH bölünmüş 2. Orta sürətdə deməli T ilə və yaxud da V ilə xətti olaraq asılıdır. Xətti olaraq. V ortanın deməli V ortanın H-dan asılıq qrafiki isə kök altı düz asılıdır. Bax kök altı. Kök altı düz. Bir də var dəyərli müəllimlər, deməli 9-cu düstur n-ci saniyədə gedilən yol. Bu düsturla hesablanır. H-n bərabərdir. Burada başlanğıc sürət yoxdur. Axı ona görə olacaq J var 2n minus 1 bölü 2. Aha. İndi buna aid bir dənə məsələ yazım siz üçün. Misal üçün cisim sərbəst buraxılır. V0,0. Biz bilirik ki, yer səthinə düşür də, bu düzdür. Deməli bu olsun, deməli birinci saniyə. Bu birinci saniyə bu deməkdir. Sonra bu olsun ikinci saniyə. Bu da olsun, deməli üçüncü saniyə. Bax. Bir də var, məsələn biz deyirik 1 saniyə. 1 saniyə nədir? Bax 1 saniyə budur. Bəs 2 saniyə nə deməkdir? Bax 2 saniyə budur. Bəs 3 saniyə nədir? Bax 3 saniyədə budur. Bunları qarışdırmaq olmaz. Deməli birinci saniyə deyəndə, məsələn birinci saniyə deyəndə, bu birinci saniyə deyəndə bu düsturla gedirsən. Yəni birinci saniyədə bu nə qədər yer dəyişmə icra eləyib? Bu düsturla gedirsən. H bərabər J 10-dur. 10-u 2-yə böldün 5. N-in yerinə 1 yazırsan. Oldu 5 metr. 2-ni də qoyanda burada N-in yerinə burada olacaq nə? Deməli 15 metr. Sonra olacaq 25 metr. Və bunu biz
Belə yazırıq həmişə. Məsələn, cisim deməli sərbəst düşürsə, hər saniyədə yer dəyişməsi. Birinci saniyədə olacaq h, ikinci saniyədə olacaq 3h, 5h. Bax, bu buradan əmələ gəlir. Məsələn, bizə desə 2 saniyədə nə qədər yol gedir? Bu 2 saniyə nə deməkdir? Birinci saniyə ilə ikinci saniyəni toplayırsan. Eləcə, məsələn, 20 metr. 3 saniyə deyəndə 1, 2, 3-cü saniyələri toplayırsan. Da elə bil 5, 15, 25-i toplayırsan. Aydındır. İndi bir də var, deməli, ikinci deməli hansı gəlir? İkinci gəlir ki, cisim müəyyən h hündürlüyündən, cisim deməli müəyyən h hündürlüyündən V0 sürəti ilə aşağı atılıb da, sözlə yazmıram. Deməli, bu da demək olar ki, o sərbəst düşmə hərəkəti kimi bir şeydir. Sadəcə burada fərq odur ki, burada cismin başlanğıc sürəti var. Vəsə, qalan bütün qaydalar eynidir. Başlanğıc sürətlə atılır cisim aşağı. Yenə də təcil elə sərbəst düşmə təcilinə bərabərdir və aşağı yönəlir istiqamət modulca. Deməli, yenə də deyirəm, bax, bura h-dır. Bu başlanğıc koordinat budur. Bu h-dır, son koordinat da budur. Yəni bu hərəkətdə cisim bərabər yeyinləşən hərəkət edir. Cisim yerə yaxınlaşdıqca sürəti artır. Ancaq hərəkət müddətində təcil dəyişmir və y-yə bərabərdir. Deməli, birinci sürətin proyeksiyası necə olacaq? Vy bərabərdir VOY plus JYT. Yenə də bax, burada sürətin istiqaməti ilə başlanğıc sürətin y əksi istiqamətdə olduğuna görə bu olacaq mənfi V0 minus JT. Təcil də həmişə y-in əksinə olduğuna görə minus olur. Onda biz sürətin qrafikini qursaq, sürətin proyeksiyasını, zamandan asılıq qrafikini qursaq, burada qrafik belə olacaq. Müəyyən bir nöqtədən başlayaraq, yəni müəyyən bir sürətdən başlayaraq, bax, bu cür gedəcək. Aydındır. Sonra ikinci olacaq, deməli, yer dəyişmənin proyeksiyası. HY bərabərdir VOYT plus JYT kvadrat bölü 2. Yenə də bildiyinizdə V0 mənfi olacaq da. Bayaq dedim onu sizə. Olacaq V0T çıx JT kvadrat bölü 2. Bizim qrafikimizdə bax bu cür olacaq. Deməli, H-ın T-dən asılıq qrafiki. Bu olacaq T uçuş. Sonra üçüncü cisimin koordinatının tənliyi. Koordinatı da bilirsiniz Y0 bayaq yazmışdım. Üstə gəl. Deməli, VOYT plus JYT kvadrat bölü 2. Burada da yenə başlanğıc koordinat, bax, burada yazmışam. Başlanğıc koordinat H-dır. Yazacağım H minus yazdım. Çünki sürətlə o H əks istiqamətdədir. V0T minus JT kvadrat bölü 2. Burada da Y-in T-dən asılıq qrafiki bax bu cür olacaq. Deməli, müəyyən bir nöqtədən başlayaraq kvadratik azalacaq. Yəni bu H-dır da bura. Yəni təcilin də proyeksiyası zamanla biz bayaq dedik. Dedik ki, təcil elə sərbəstləşmə təcilinə bərabərdir modulca. Amma istiqamətcə deməli qiyməti belə olacaq da, A bərabərdir mənfi J. Belə olacaq. Onda bunun qrafiki də bu cürdür, bax. Aşağıda mənfi. Çünki Y-in əksidir axı. Əksinə gedir ona görə. Sonra cisimin indi əsas düsturlara keçirik. Cisimin müəyyən andakı sürəti V bərabərdir. Çünki bunun başlanğıc sürəti var axı. Yeyinləşən hərəkəti. O da V0 plus G-dir və yaxud da bunu belə də yaza bilərik. V0 kvadrat plus 2GH. O da H-ın düsturundan əmələ gəlir. Onda VT qrafikin belə olacaq da.
müəyyən bir nöqtədən başlayaraq artacaq xətti olaraq. Həmin bax bu nöqtədə son sürətdir. Bu nöqtədə t uçuşdur. Sonra cismin yer dəyişməsi. Deməli, yer dəyişmə düsturlarını biz keçmişdik bərabər təcillər ki, oradakı düsturlarla eynidir. V0t plus j t kvadrat bölü 2 yeyinləşən hərəkətin düsturlarıdır. V kvadrat çıx V0 kvadrat bölü 2 j v üstəgəl V0 bölü 2 vır t. H-la da t düz kvadratikdir. H-la da t düz kvadratikdir. Bax bu cür. Deməli bu olacaq t uçuş. Sonra və 7-ci sualda odur ki, cismin orta sürəti. Orta sürətində düsturun biz bayaq dedim sizə h bölü t kimi də yazmaq olar. Və orta sürətin düsturu belə də yazmaq olar. Çünki burada başlanğıc sürəti var. V0 üstəgəl v bölü 2 və yaxud da v-ni yerinə V0, bax burada V0 plus v-ni yerinə yazsam, bax bu düsturu bayaq yazmış. V0 plus j-t-ni bölsəm 2-yə, deməli bu düsturu alıram, bax. V0 üstəgəl j-t bölü 2. Orta sürətdə, bax orta sürətin də qrafiki belə olacaq, bax. Orta sürətin zamandan asılılıq qrafiki belə olacaq. Müəyyən bir nöqtədən başlayaraq xətti qanunla dəyişir. Yenə deyirəm, bax bura V0-dur, bura V-dir. Burada da t uçuşdur. Sü. Bir də var müəllimlər, n-ci saniyədə gedilən yol. Burada da sadəcə bir dənə başlanğıc sürəti əlavə edirsən. V0 üstəgəl j vurulmuş 2n minus 1 böl 2. İndi mən burada, dəyərli müəllimlər, burada şaquli 3-cü başlıq olacaq burada. 3-cü başlıq olacaq inşallah Allahın izni ilə. 3-cü başlıq olacaq. Deməli V0 sürəti ilə şaquli istiqamətdə yuxarı atılmış cismin hərəkəti. Bunu da izah eləyəcəm. O üfüqi istiqamətlər qalacaq inşallah. Gələn dərsdə izah eləyəcəm. Deməli, bax, yenə də bir dənə y oxu çəkirəm. Burada yerdir. Cisim, bax, buradan atılır yuxarı. Atılır yuxarı, gəlir, bax, burada yerə düşür. Bax. Cisim hansı sürətlə atılırsa yuxarı, həmin sürətlə də gəlib yerə düşür. Müqavimət qüvvəsinin nəzərə alınmadığı sistemdə. Deməli, təcildə həmişə aşağı yönəlir. Bax, sürətin deməli vektorial kəmiyyətdir. Ona görə üstündə vektor qoydum. Təpə nöqtədə cismin son sürəti 0 olur. Bax, həmin bax bu təpə nöqtə, bura olacaq nə? Deməli, maksimal hündürlük. H maksimal. Deməli, dəyərli müəllimlər, yer səthindən, bax, onu mən sizə də göstərəcəm. Yer səthindən yuxarı doğru başlanğıc sürətlə atılan cisim j təcil ilə bərabər yavaşlayan hərəkət edərək maksimal hündürlüyə qalxır. Bax, niyə görə? Təcillə sürət əks istiqamətdədir. Maksimal hündürlüyə qədər. Yəni, bax, bura qədər. Yavaşlayan hərəkət eləyir və ani olaraq həmin nöqtədə cisim dayanır. Yəni, dayananda cismin son sürəti 0 olur. Daha sonra sərbəst düşərək aşağı doğru bərabər yeyinləşən hərəkət eləyir. Çünki j ilə v-nin istiqaməti eynidir. Və bir şey də nəzərinizə çatdırmaq istəyirəm. Cisim hansı müddətdə yuxarı qalxırsa, həmin müddətdə aşağı düşür. Məsələn, cisim 3 saniyə yuxarı qalxırsa, 3 saniyədə yerə düşəcək. Onda uçuş müddəti nə olacaq? 3, bu da 3, 6. Və onu da sizə deyim. Cisim yuxarı doğru hansı sürətlə qalxırsa, məsələn, 50 metr bölü saniyə sürətlə yuxarı qalxırsa, elə 50 metr bölü saniyə sürətlə də gəlib yerə düşəcək. Cismin təcili də bütün nöqtələrdə eynidir və sərbəst düşmə təcilinə bərabərdir. İndi, dəyərli müəllimlər, burada cismin hərəkət tənliklərini yazırıq.
Birinci adlanır cisimin koordinat tənliyi. Düstur belə olacaq. Y bərabər yenə də y0 plus VOYT plus JY kvadrat bölü 2. İndi burada cisim hardan atılıb? Bax, buradan atılıb da. Buradan atıldığına görə onun başlanğıc koordinatı 0-dır. Aydındır? Başlanğıc koordinat 0-dır. Deməli, başlanğıc koordinat 0 olduğuna görə sürətlə də Y eyni istiqamətdədir. Bax, sürətin istiqaməti ilə Y-in istiqaməti eyni olduğuna görə yuxarı hərəkətdə həmişə başlanğıc sürətin proyeksiyası müsbət qəbul olunur. Olacaq nə? V0T, təcil də bilirsiniz də həmişə minusdur. JT kvadrat bölü 2. Burada da Y-in, deməli T-dən asılı qrafiki belə olacaq. Bax, yavaşlayan, bax, burada cismin sürəti 0 olur, sonra düşür aşağı. Deməli, bax, bu nöqtəyə deyirlər. Bax, bu nöqtəyə deyirlər T qalxma, bura deyirlər T uçuş. Aha, indi məsələn, tutaq ki, misal üçün bir şey deyirəm də. Misal üçün deyirəm. Bax, tutaq ki, Allah'ım adı. Məsələn, üzrlü hesab edin. Biraz xəstələnmişəm. Deməli, tutaq ki, cisim müəyyən bir nöqtədən, misal üçün, müəyyən bir H hündürlüyündən yuxarı atılsa başlanğıc sürətinə. O gələcək, bax, gəlib burada yerə düşəcək, düzdür? Deməli, bu cismin başlanğıc koordinatı budur. Son koordinatı da babadır, yerə düşən anda. Bu son koordinatda budur. Təcil də həmişə hara yönəlir? Aşağı yönəlir də, bunu biz bilirik. Təcil həmişə aşağı yönəlir. J. Əgər cisim H hündürlüyündə şaquli yuxarı atılırsa, onda biz məsələn, koordinatın tənliyi nətər yaza bilərik? Ümumi şəkildə budur da, düzdür. Y0 plus VOYT plus JY kvadrat bölü 2. Aha, onda Y0 yerinə H yazacağım. Çünki başlanğıc koordinatı H-dır. Deməli, plus V0T minus JT kvadrat bölü 2. Sonra, üçüncü adlanacaq bizdə cismin yer dəyişməsinin proyeksiyası. Yer dəyişmənin də proyeksiyasını biz belə yazırıq da. HY bərabərdir VOYT plus JY T kvadrat bölü 2. Yenə də sürətin proyeksiyası müsbət olacaq da. V0T minus JT kvadrat bölü 2. Onda H-ın T-dən asılı qrafiki olacaq bu cür. H-ın T-dən asılı qrafiki. Deməli, bax, bu nöqtəyə deyirlər H maksimal, T qalxma, T uçuş. Sonra, dördüncü olacaq, deməli, cismin sürətinin proyeksiyası. VY bərabərdir VOYT plus, üzr istəyirəm, VOY yox. VOY plus JY-T. Yenə də başlanğıc sürət müsbətdir. Minus JT olacaq. Onda deməli, sürətin proyeksiyasının zamandan asılı qrafiki bax bu cür olacaq. Deməli, bu olacaq V0. Bu olacaq T qalxma. Bu olacaq T uçuş. Deməli, bu da olacaq mənfi V. Mənfi V0. Yəni, cisim hansı sürətlə atılırsa, həmin sürətlə də yerə düşür. Ona görə, bax, bura V0 dedim, aşağıda mənfi. Mənfi odur ki, əks istiqamətdədir, mənfi tərəfdir. Aydındır. Sonra, bütün düsturları yazacağım, izahında verəcəm inşallah, Allahın izni ilə. 5-ci də odur ki, yenə də deyirəm, təcilin proyeksiyası elə mənfi J-yə bərabərdir və onun da qrafiki mən keçən dəfə dedim, yenə də deyirəm. Bax, burada AY-in T-dən asılı qrafiki bax bu cür olacaq. Mənfi J. İndi keçirik əsas düsturlara. 6-cı. Deməli, cismin istənilən andakı sürəti. Cisim yuxarı atılanda yavaşlayan hərəkət edir axı. V0 minus JT olacaq. Və yaxud da bunu belə də yazmaq olar. V0 kvadrat çıx 2 JH. Deməli, sürətin moduludur, impulsun modulu. Elə qrafikləri belə olacaq da, yəni biləsiz.
Zamandan asılı qrafiki bax bu cür olacaq. Deməli, bu olacaq V0, T qalxma, T uçuş. Cismin yer dəyişməsi necə olacaq? Deməli, cismin yer dəyişməsi yuxarı atılanda yavaşlayan hərəkət edir. V0 T minus JT kvadrat bölü 2. Sonra olacaq. Deməli, V0 kvadrat çıx V kvadrat bölü 2J. Sonra olacaq V0 minus V bölü 2 vır T. Deməli, H-ın T-dən asılı qrafiki də belə olacaq. H-ın T-dən asılı qrafiki. Deməli, yavaşlayır, sonra düşür yerə. Sərbəst düşmə hərəkəti icra edir. Bu nöqtədə cismin sürəti 0-dır. Son sürəti H maksimal, T qalxma, T uçuş. İndi 8-ci düstur olacaq. Deməli, cismin qalxma və uçuş müddəti. Bilirik ki, qalxma müddətinin düsturu V0 bölü J'dir. Bu hardan alınır? Bizim düsturumuz var. V bərabər V0 minus JT. Cisim maksimal hündürlüyə qalxanda son sürət 0 olur. Buradan T-ni tapanda bu düstur alınır. Yəni, cismin maksimal hündürlüyə qalxma müddəti bu düsturla hesablanır. Buradan biz H maksimalın düsturu var. Deməli, JT kvadrat bölü 2. Buradan T-ni tapanda olur kök altda 2H maksimal. Belə də yaza bilərik düsturu. Bölü J kimi də yaza bilərik. Və yaxud da yaza bilərik. Deməli, bizim belə bir düsturumuz var. Bayaq yazdım. Siz üçün belə bir düstur. Maksimal hündürlüyə deməli, H-ın düsturu var. V0 minus V bölü 2 vır T. Cisim maksimal hündürlüyə qalxanda bu 0 olur axı. Buradan T-ni tapanda olur, bax bu düstur alınır. 2 dənə H maksimal bölünmüş V0. Düsturları istənilən formada yazmaq olar. Uçuş müddəti də bilirik ki, deməli 2T qalxmadır. Bunların qabağına bir dənə 2 atacaqsan, füsyo. Deməli, T qalxma ilə T uçuş hər ikisi. T qalxma olsun, T uçuş olsun. Deməli, başlanğıc sürətlə, sonra başlanğıc impulsla düz mütənasibdir, asılıdır. Sonra T qalxma ilə, deməli, T qalxma ilə T uçuş, deməli, H maksimalla düz kök altı asılıdır. Düz kök altı. İndi bir də var, cismin maksimal qalxma hündürlüyü. Maksimal hündürlükdə cismin son sürəti 0 olur. Ona görə bax, belə bir bu düsturda, bax bu düsturda, bax bu düsturda. V0 olanda düstur olur belə. H maksimal bərabər V0 kvadrat bölü 2J. Çünki maksimal hündürlükdə cismin son sürəti 0 olur. Olacaq düstur belə V0 kvadrat bölü 2J və yaxud da belə yazmaq olar. JT qalxma kvadrat bölü 2 və yaxud da yazmaq olar JT uçuş kvadrat bölü 8, deməli 8. Çünki T qalxmanın yerinə T uçuş bölü 2 yazanda bu düstura alınır. Və yaxud da belə də yazmaq olar. V0 T qalxma bölü 2. Belə də yazmaq olar. Deməli, H maksimal. Başlanğıc sürətlə, T qalxma ilə, T uçuş ilə, sonra başlanğıc impulsuna düz kvadratik asılıdır. Aydındır. Bir də var, deməli, cismin n-ci sayında getdiyi yol. N-ci sayında getdiyi yol, deməli, H-n bərabərdir. Cisim yuxarı atılında yavaşlayan hərəkət edir. Olacaq minus. J vurulmuş 2n minus 1 bölü 2. Bu düsturla hesablanır. İndi, məsələn, düsturlar bu qədər. Düsturlar bu qədərdir. İndi sizə 1-2 dənə əlavə məlumat deyəcəm. Tutaq ki, cisim yuxarı atılır. V0 sürəti ilə. Cisim yuxarı atılır. Sonra gəlib düşür aşağı. Hansı sürətlə atıramsa, həmin sürətlə də gəlib yerə düşür. V0. Burada yer səthidir. Deməli, H maksimal da budur da.
Məsələn, bura biz desək A nöqtəsi, bura desək B nöqtəsi, burada desək C nöqtəsi. Onda cismin uçuş müddəti ərzində getdiyi yol necə olacaq? Onda L bərabərdir. Nə olacaq gedilən yol? AB üstəgəl BC. AB nədir? H maksimal, BC də H maksimaldır. Olacaq 2H maksimal. H maksimalın da düsturları vardı. Bayaq yazdım. Bu da V0 kvadrat bölü 2J. Onu yerinə yazanda bax bu düsturlar alınır. V0 kvadrat bölü J. 2'lər gedir orada. Sonra alınır JT qalxmaq kvadrat. Sonra alınır JT uçuş kvadrat bölü deməli 4. Yəni burada elə bil bax bura elə bil burada 2 atanda bunların qabağına və o düsturlar alınır. Biz də bilirik ki, birdən bizdən yer dəyişməni soruşsa, yer dəyişmə 0'dır. Çünki cisim atıldığı nöqtəyə gəlib düşürsə, onun yer dəyişməsi 0'dır. Məsələn, tutaq ki, başqa birisini deyirəm. Tutaq ki, məsələn, cisimi atıram yuxarı V0 sürəti ilə. Gəlir, baba burada dayanır, düzdür? V bərabər 0. Həmin bu hündürü H maksimaldır. H maksimal. İndi bizə deyir ki, məsələn, qalxma müddətində gedilən yolu və yer dəyişməni tap. Biz bayaqki kimi yolu tapanda həmişə bura A nöqtəsi deyirəm, bura B nöqtəsi. Onda gedilən yol nə olacaq? Gedilən yol olacaq AB. AB ilə H maksimaldır da. H maksimalın değerinə yaza bilərəm V0 kvadrat bölü 2G və s. Bayaqki düsturları qeyd edə bilərəm. Yer dəyişməsi nə olacaq? Yer dəyişməsi deyilə. Cismin başlanğıc nöqtəsi son nöqtəsini birləşdirən. Bu deyiləcək H maksimalı. Həmin düsturu oraya qeyd edirsən. Və yaxud da məsələn başqa birisini deyirəm. Tutaq ki, çünki bu tipli suallar testlərə düşür ha. Məsələn onu qarışdırmaq olmaz. Tutaq ki, cismi atıram buradan. Məsələn V0 sürəti ilə atıram. Gəlir. Məsələn, tutaq ki, bizə deyir ki, bax bu nöqtədə cismin yer dəyişməsini tap və yaxud da sürətini tap. Burada müəyyən bir sürət alır da bu. Yəni həmin təpə nöqtədə cismin sürəti 0 olur. Təpə nöqtədə. Baba burada. Burada cismin sürəti 0 olur. Burada 0 olur. İndi biz bilirik ki, bax buradan bura qədər olan hündürlük H maksimaldır. Maksimal hündürlük. Buradan bura qədər hündürlüyü də olsun. Tutaq ki, məsələn H1 və yaxud da H olsun. Balaca H-dan işarə edeyim ki, fərqli olsun. Deməli, cismin zamanı əgər T qalxmadan böyük olsa, zamanı T qalxmadan böyük olsa, yəni belə deyək də, məsələn, cisim buradan gəlsə, A-dan gəlsə B-yə, B-dən də gəlsə C-yə. Onda getdiyi yol nə olacaq? Yəni, qalxmadan böyük nə deməkdir? Yəni, cisim qalxma müddəti nədir? A-dan B-yə qədər olan vaxtı da. Bundan da böyükdür də, B-dən C-yə gələndə, orada da müəyyən bir vaxt sərf edir. Onda bunun getdiyi yol nə olacaq? AB üstəgəl BC. AB H maksimaldır, üstəgəl BC də müəyyən bir hündürlükdür də. Demək, H maksimalı yerinə biz bilirik ki, V0 kvadrat bölü 2G yaza bilərik. Plus, bunu da tutaq ki, bu müəyyən bir vaxta gəlir də. T müddətinə gəlir. Onda bunu yaza bilərəm, bax belə. Onda yazacağım JT kvadrat bölü 2. Düsturları yəni fərqli yazmaq olar. Baxır o məsələnin özünə. Və yaxud da indi 14-cü sual, bu tipli suallarda var. Bu tipli suallar mənə rast gəlib. Ona görə mən bunu yazmaq istəyirəm. Tutaq ki, H-ın T-dən asılıq qrafiki verilib bizə. Bax belə. Bu nöqtə təpə nöqtəsidir. Təpə nöqtədə cismin son sürəti 0 olur. Deməli, bu müəyyən bir H-dır. Bu isə H maksimaldır. Bu olsun T1, bu olsun T2, bu da T qalxmadır da. Onda cisim yuxarı atılanda zamanın T1 və T2 anlarında bilirik ki, yerdən eyni hündürlükdə olur. Bax, bu nöqtə cismin yerdən eyni olan hündürlüyüdür. Onda biz T qalxmanı necə yaza bilərik? T qalxma olacaq həmin o T1 ilə T2-nin cəminin yarısı. Bəs birdən uçuş müddətini bizdən soruşsa, uçuş müddəti 2T qalxmadır da. 2-yə vuranda burada belə bir düstur alınır. T1 üstəgəl T2.
Aydındır. Və sonda 1-2 dənə də sizə 2 dənə də qayda deyirəm və inşallah nəzəriyyəmizi sona çatdırırıq. 15-ci. Yəni cisimə yalnız ağırlıq qüvvəsi təsir edirsə, cisimə yalnız ağırlıq qüvvəsi təsir etsə, yəni müqavimət qüvvəsi təsir etmirsə, sürətidir, yer dəyişməsidir, zamanıdır, bir də gedilən yoludur. Kütlədən asılı deyil. Yəni kütlənin bizə, yəni bayaq dediyim kimi, kütlə burada heç bir rol oynamır. Aydındır. Deməli dərsimiz bu qədər. Dəyərli müəllimlər, diqqətinizə görə sağ olun. Sizdən çox-çox xahiş edirəm, videonu bəyənin və paylaşın.